İravan hücuma hazırlaşır. Qafqazda yeni savaş riski. Fransa'nın Ermənistan'a belə təhlükəli silah göndərməsi Cənubi Qafqazda vəziyyətin gərginləşməsinə xidmət edir. Bu sözləri Axarazap politoloq Turab Rəzaev Fransa ilə Ermənistan arasında Sezar özü yeriyən artilleriya qurğularının alqı-satqısı barədə müqavilənin imzalanmasına münasibət bildirərkən deyib. O bildirib ki, Fransa bir tərəfdən vasitəçi olmağa çalışır, Atətin Minsk qrupunu diriltməyə cəhd edir. Granada samitində olmaq istəyir. Digər tərəfdən Ermənistanı silahlandırır. Necə ola bilər ki, bir ölkə həm bir tərəfi silahlandırsın, həm də tərəflər arasında vasitəçi olmağa can atsın. Biz əlbəttə ki, buna etirazımızı bildirəcəyik. Cavab olaraq açıqlayırdılar ki, guya Ermənistan'a verilən silahlar müdafiə sistemləridir. Burada hücumdan söhbət gedə bilməz, ancaq müdafiə olunmaq üçün uzaq mənzilli artilleriya sistemlərinə, haubissalara ehtiyac yoxdur. Görünən budur ki, əslində Ermənistan hücuma hazırlanır. Öldürücü silahlarla təçsiz olunur. Politoloq qeyd edib ki, Fransa dünyada hərbi sənayesini inkişaf etmiş ölkələrdən biridir. Fransa aviasiya sahəsində dünyada 2-ci, bəzi sahələrdə isə 3-cü ən böyük hərbi texnologiya gücdür. Bunları nəzərə alaraq Ermənistanın bucür silahlandırılmasını bölgənin qan gölünə çevrilməsi üçün hazırlanan zəmin olaraq dəyərləndirmək olar. İstənilən halda bu vəziyyət üçün mövqe ortaya qoyulmalı, həm hərbi müttəfiqlərlə birlikdə bu silahlara qarşı müdafiə sistemi hazırlanmalı, həm də beynəlxalq ictimaiyyət qarşısında məsələ qaldırmalıyıq.